Salam hörmətli izləyicilər, vaxtınız xeyir olsun. Xırdalan dairəsinə yaxın, çox yaxın bir məsafə, prospekt yola təxmini 50 metr, 40 metr məsafədə şəxsi tikili yeni təmirli həyət evi sizlərə təqdim edirəm və giriş edirik həyətinə. Bura həyət hissəsidir. 2 maşınlıq həyəti mövcuddur. 1.4 sotda tikilmiş həyət evidir və yerdən kürsülüdür. 5-6 daş kürsüsü mövcuddur. 100 kvadrat 1.4 sotda tikilmiş kupçalı həyət evi, 4 otaqlı təqdim edirəm sizə dəyərli izləyicilər və girişdə solda mətbəxdir. İkinci sanitar qovşaqdır. Girişə belə bir dekor güzgü yığılıb və solda kiçik bir uşaq otağıdır. Yataq otaqlarını sizə təqdim edirəm hazırda və iki ayrı-ayrılıqda yataq otağıdır. Və sonda sizlərə zalın təqdim edəcəm. Burada zal hissəsidir. Geniş bir zal hissəsi mövcuddur. Kupçalı 1.4 sotda 100 kvadrat Xırdalan dairəsinə çox yaxın bir məsafədə prospekt yolunun 50 metrliyində yerləşir. Qiymət 125 min manata təklif olunur. Ətraflı məlumat üçün 070 680 44 64 sayılı nömrə aktivdir. Əlaqə saxlayın. Diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun.